Röyayxan dünən öz doğum gününü qeyd elədi. Bir çox açıqlamaları ilə onlar qarşısına çıxan Röyayxan eksklüziv olaraq öz yeniliklərini məhz onlara danışdı. Biz də onlar adından Röyanı təbrik edirik. Doğum günün mübarək olsun. Röyaların röyası, milyonların sevimlisi Röyayxan bağ evinin qapısını onların üzünə açdı. Onlar Mərdəkandadır. Bəs mən haradayım? Ulduzumuzla özel görüş əbəs deyil. Axı show biznesin şıltaq simasının doğum günüdür. Cəfa nədir bilmərəm, istəyimdən dönmərəm, mən taxtıma enmərəm, enmərəm. Xoş gəlmişsiniz bizə. Bugün görsən necə sakitçilikdir. Oğlum gedib nabrana, nənəsi gilə. Keçirtmirəm ad gün. Bəlkə də evdə olsaydım, indi özümüz yığışacaqdıq. Şıltaq şirin şən qızam, həm şəkər, həm də düzam, göydə yalan olursam, sönmərəm, mənim. Yandırıb yaxan, qəlbi otlayan, coşub çağlayan rüyayam, çiçəklər açan, günəşlər saçan, sevgidən uçan mənlərəm. Ayın 15-i bizim qurtuluş günlə bağlı inşallah konsertimiz var deyən Naxçıvanda. Biz hamımız uçuruq, konsert hazırlıq, səhnə, məşq. Mən çox sevmirəm ad günü. Bəlkə mənim kimi insanlar çoxdur. Adam var ki, bunu günlərlə, aylarla, saatlarla sayır. Çalışacağım ki, yaxşı keçirdim ad günümü tək. Kompleksiz röya yaşını heç də gizlətmə niyyətində deyil. Mən 82-ci il doğumuyam. 33 yaşına qədəm basıram. Sevirəm yaşlanmağı. Məncə qadına yaş gələndə daha belə maraqlı olur, daha cazibədar olur. Daha çox onunla maraqlanırlar. Şərab qaldıqca bir qız... Ada, qız qalmasın. Qız qalanda olmur o şarabza, dulla getsin onu. Hamısı getsin qızlar. Prosta ki, yaş keçəndən sonra adam sonra yaxşılaşır da. Bir yaş da böyüyən Röya ilə illər öncəki Röya arasında görəsən nə fərq var? Vallahi heç nə, daxil dəyişmir. Dəli sovluq, başı xarablıq. Ona nə var ki, ona asandı. Öncə sevdi, aşıq etdi, sonra unuttu. Bərdən mən sözlərim, özüm fikirləşirəm ki, az sən bunu nöşdürdün. Ay Allah, bunu görürsən, o xətirinə dəydim, özümü saxlaya bilmirəm ki, biraz böyük də. Desəm, öldürəcəklər, deməsəm, öləm. Cazibədar xanım, özəl gündə hansı hədiyələri arzu edir? Öncədən deyim, ətir sevmirəm. Özüm seçdiyim, sevdiyim ətir var və onu da özüm üçün həmişə sifariş edirəm. İstəyirəm elə bir iyim olsun ki, desinlər ki, bu köpək qız nə vurmuşdu. Yəni, məni şoka salacaq hədiyələri sevənəm. Demirəm, adazat gəmi versin. Yəni, mən sevinərəm, əgər kimsə mənə palma ağacı podarka eləsə. 2 il bundan öncə də, 30 yaşım olanda, ay Kənan mənə... Fişəng atdı da. Mən uşaq kimi ağladım. İndi də gözüm doldu. Həmişə başqaları üçün olur. Gözləmirdim, axı bağda oturmuşam evdə. Heç nə yox. Birdən başladı hər şey partlamağa. Kənardan baxıb, hər kəsin qübdə etdiyi ulduzun həyatında nələr çatışmır? Kimsə indi bizə baxa bilər. Biri sevinir, baxır üzündə təbəssümdür. Biri hirslənir. Biri deyir ki, yekəxanadır. Biridir ki, çox sadədir. Amma hamımızda, onsuz da biri var, biri yoxdur. Allah məni o qədər özü istəyir, qurda quşa məni yem eləmir. Yəni, çox şükür edirəm. O birisi günlərimə baxanda çox şükür edirəm. O yaşlarımı keçəndən, indi bu yaşıma baxanda deyirəm, ay, yox.
qarşısına keçəcək. 17-si dəniz kənarında olan bir konsertdir. İstirahət günü adlandıraq onu. Gəlin ora nə olacaq? Gəlin ora biz bir yerdə olacaq. Səsi olanlar gəlsin. Şimdi bir yerdə oxuyaq. Sənə öz... Ən çox düşündüyüm də paltardır. Bilmirəm, ayın 17-sinə. 7 dənə paltar hazırlamışıq. Ürəyimcə döyür. Ekskluziv açıqlamalara ara verib keçək məşhurun bağ gəzintisinə. Çox rahatdır. Əvvəl dava edirdim evdə ki, gedək, şəhərdəki evə gedək, bu bəsləmirəm. Sonra yavaş-yavaş başa düşdüm ki, şərait olandan sonra niyə də yox. Öz qapını da açdım, girdim. Yəni, qışlı zəhləm gedir həyat evindən. Yəni, yaxşı ki, palçıq zədə olmur buraları da açdı. Səs günündən bağ evinə çəkilən misilsiz Röya bu addımı əbəs yerə atmayıb. Cəmaat bəlkə məni kompleksiz utanmayan qız kim bilir, amma mən çox utancağam. Öşü mənim, valla utanıram. Mən təsəvvür eləmirsin, mən yol gedinə qədər görəm, mənə baxırlar, əlimdən yavaşca tuturlar, aparırlar. Başa düşürlər ki, mən gedə bilməyəcəm. Bağ evində məşhurun idman alətləri də gözümüzdən qaçmır. Daroşqamı, badruqamı var aparıb, qaçmaq üçün. Küyü arıqlamaq istəyirdi. Dedi ki, arıqsan da, sən arıqsan, ver, biraz mən qaçım qoyarəm, dedim, yaxşı apar. İndi get, özgələrlə dolandıra, onlarda məni sən görmək istəsən. Bir ki alınmaz, çünki mən elə mənəm, sənin ömründə bir röya qalacam. Ekskluzivlərini yalnız ölkənin ən reytingli maqazin verilişi onlara etibar edən Röya ənənəni yenə də pozmur. Gülşənin ona bəstələdiyi mahnını ilk dəfə yalnız onlar üçün ifa edir. Bayla bayla demişdim. Hələ studiyada oxumamışam ağa. İki cümlə, iki cümlə. Ben sahil gel vur kıyılarıma, uyarım senle şartsız her koşula. Beni bozmaz senden gelen acılar, üstelik de çekerim bayıla bayıla. Röya, onlar olaraq səni ürəkdən təbrik edirik. Çünki Azərbaycan şov biznisində sənin özəl taxtın var. O yeri isə çətin kimsə əvəz edə bilər. Odur ki, səsin hər zaman yüksəklərdən gəlsin. Sevilən ulduz. Tolikin ad günündən nələr yaşandı? Nani qoyaqdan düşüb dalımca. Dedim, bir sən nə var, Darikoş? Sən Xumarın yanına. Xumarla düet bu. Aygün Kazımovadan üzücü xəbər. Sevənlərim qəmgin olacaqlar. Mən səhnədən gedə bilərəm. Mən bu açıqlamanı vermək məcburiyyətindəyim. Birazdan.